Salam, hər vaxtınız xeyir olsun deyirik bir daha Şuşadan. Bəli, konfrans öz işini davam etdirir. Bundan öncəki efirlərimizdə məlumat vermişdi. Yenidən qurma, sülh və inteqrasiya mövzusunda konfrans işini davam etdirməkdədir. Hazırda da elə panel iclasda müzakirələr getməkdədir. Yanımızda Moldovanın sabiq başnaziri Kiril Kaburiçi var. Onunla bağlı təəssüratlar alaq, eyni zamanda konfransın mahiyyəti barədə soruşacaq. Təbii ki, welcome to Şuşa. And how do you evaluate reconstruction in Karabakh? It's impressive, actually, what we are seeing here. I have been here in November 2021, so 2 years later we see huge development. And in 2021, President Aliyev managed to present us the plan and to show us what is going to happen in the next period of time in this region, in Karabakh. And I'm happy to see that most of the things are started, some of the things are done already, so we see some small victories in this activity. And also it's impressive to see the plan, how structured is the plan. We are expecting to have people coming here for living. There will be work jobs created for these people, and they will come, of course, with their families. So this location should be attractive in such a way so companies will invest, jobs will be created, and the normal life will be happening over here. At the same time, I think it's important to have this region under the peace. So people will come here definitely back to their homes when they will know that their life is secured. So they will have peace in this region. Thank you so much. Qeyd edim ki, müsahibimiz Moldovanın sabiq baş naziri Kiril Kaburiçi idi. Sualımız isə ondan ibarət oldu ki, Qarabağda yenidən qurma işlərini necə qiymətləndirir və bu təbii ki, konfransda da müzakirə olundu. Qeyd etdi ki, 2021-ci ildə məhz o noyabr ayında burada olmuşdu, cənab prezidentlə görüşmüşdülər, bununla bağlı ərazini görmüşdü və hazırda bu qısa müddət ərzində, 2 il müddətində yenidən qurma işləri deyir, çox sürətlə davam edir və bundan məmnunluq ifadə etdi ki, ərazilər yenidən bərpa olunur və o qeyd etdi ki, təbii ki, ərazilərdə insanların köçü də gözlənilir və bunun üçün onların təhlükəsizliyinin təmin edilməsi vacib məsələlərdən biridir. Və ümumilikdə qeyd edim ki, konfrans öz işini davam etdirir. 30-a yaxın sabiq prezident, eyni zamanda nüfuzlu qurumların rəhbərləri iştirak edirlər konfransda və müzakirə mövzusu isə təbii ki, əsas məsələ sülhün bərqərar olunması, eyni zamanda görülən işlərin iqtisadi əhəmiyyəti vurğulanmaqdadır. Hələlik bizdən bu qədər deyirik. Buyurun, söz sizdədir.